Şəki Xan Sarayının həyətindəki Çınarın iri budağı qırılıb. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə bugün səhər saatlarında baş verib. Məlumata görə Xan Sarayının həyətində yaşı 500-dən çox olan Çınar ağacının iri budağı qırılaraq yerə düşüb. Hadisə nəticəsində yaralıların olduğu bildirilir. Onlar Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qəzaya güclü küləyin səbəb olduğu ehtimal edilir. Belə ki, son günlər ölkə ərazisində leysan, dolu yağması və güclü küləklə müşahidə olunan qeyri-sabit hava şəraiti bölgələrdə bir sıra fəsadlar törədib. Həmçinin paytaxt və regionlarda külək ağacları maşınların və evlərin üzərinə aşırıb. Dövlət Turizm Agentliyi Şəki Xan Sarayı qarşısında baş verən hadisə ilə bağlı ilkin açıqlama yayıb. Açıqlamada bildirilir ki, bugün saat 12 radələrində Şəki Xan Sarayının qarşısında çınar ağacının budağı yerə düşərək insanlara xəsarət yetirib. Xəsarət alanlar arasında həm yerli, həm də xarici vətəndaşlar var. İlkin məlumata görə hadisə ilə bağlı 19 nəfər Şəki rayon mərkəzi xəstəxanasına müraciət edib. Onlardan ikisi xəstəxanaya yerləşdirilib, digər 17 nəfərin müəyyən hissəsinə ilkin tibbi yardım göstərilib. Bir qisminin müalicəsi hazırda davam edir. Xəstəxanaya yerləşdirilən iki şəxsə görə paytaxtdan yüksək ixtisaslı mütəxəssislər çağrılıb. Hadisə yerində hüquq mühafizə orqanları araşdırma aparır. Hadisə baş verən andan Dövlət Turizm Agentliyinin rəhbərliyi Şəkiyə doğru yola çıxıb. Cəmiyyəti daha dəqiq məlumatlandırmaq məqsədi ilə az sonra hüquq mühafizə orqanları ilə birgə ətraflı bəyanatın yayımlanması planlaşdırılır. Şəki Xan Sarayındakı çınar ağacının qırılaraq insanların üstünə düşməsi nəticəsində xəsarət alanlardan 4-ünün vəziyyəti ağırdır. Bu barədə Səhiyyə Nazirliyinin məlumatında deyilir. Digər 15 nəfərə isə ilkin tibbi yardım göstərilib, vəziyyətləri normaldır. Qeyd olunur ki, Fövqəladə Hallar Nazirliyinin helikopterləri hazırdır. Paytaxtdan yüksək ixtisaslı həkim briqadaları cəlb olunub. Ehtiyac olduğu halda yaralılar paytaxta gətiriləcək. Şəkidə Xan Sarayında baş vermiş hadisə zamanı yaralananların adları açıqlanıb. Səhiyyə Nazirliyinin məlumatına əsasən baş vermiş hadisə ilə bağlı xəstəxanaya 14 nəfər müraciət edib, onlardan 4 nəfərin vəziyyəti ağırdır. Hadisə zamanı xəsarət alanların siyahısı: Soltanova Sevinç, 1940-cı il təvəllüdlü Rusiya vətəndaşı; Soltanova Laçın, 2004, Rusiya; Sara Hasan, 1998, Suriya; Farik Al Hasan, 1952, Suriya; Maria Al Hasan, 2003, Suriya; Samira Al Hasan, 1965, Suriya; Qaliya Al Hasan, 1988, Suriya; Rəsulova Səbinə, 1983; Məmmədov Elxan, 1993; Məmmədova Səkinə, 1998; Teymurova Validə, 1995; Ağayev Fərid, 1996; Məmmədov İlkin, 1995; Məmmədova Zenfira, 1994; Naibə Hüseynova, 1968; Cəfərova Məryəm, 1961; Niftəliyeva Könül, 1979; Xasiyeva Yasəmən, 1970; Ağamalıyeva Xatirə, 1987. Fövqəladə Hallar Nazirliyinin helikopterləri hazırdır. Paytaxtdan yüksək ixtisaslı həkim briqadaları cəlb olunublar. Ehtiyac olduğu halda yaralılar paytaxta gətiriləcək. Digər 15 nəfərə isə ilkin tibbi yardım göstərilib, vəziyyətləri normaldır. Qeyd edək ki, iyulun 14-də saat 12 radələrində Şəki Xan Sarayı ərazisində 1530-cu ilə aid ağacın təxminən 50 sm diametrində olan budağının qəflətən qırılması nəticəsində həmin vaxt sarayın həyətində olan turistlərin üzərinə düşüb. Son günlər ölkədə müşahidə olunan güclü küləyə dözməyərək Xan Çınarının budağının qırıldığı ehtimal edilir. Hadisə ilə əlaqədar Baş Prokurorluğun 492-55-40, Fövqəladə Hallar Nazirliyinin 112 və Səhiyyə Nazirliyinin 498-78-46 saylı qaynar xətt əlaqə mərkəzləri yaradılıb. Baş vermiş hadisə və xəsarət alan şəxslərin müalicələri dövlət başçısının xüsusi nəzarətindədir.